2026-2027 tədris ili üçün magistratura qəbul olmaq istəyən şəxslərin diqqətinə bir məsləhət çatdırım. Bu həmçinin bakalavrlara da aiddir. Yəni ali məktəbə, kolleclərə kim sənəd vermək istəsə onlara da aiddir. Baxın, bu şəxsin qeydiyyatda olduğu məntəqə Hacıqabul rayonudur. Amma bura yazıb Bakı şəhəri Yasamal rayonu. Əgər bura Hacıqabul yazsaydı, şəxs indi Hacıqabulda olsa da hazırda Bakıda yaşayır. Yəni bu deməkdir ki, mən imtahanı Bakıda vermək istəyirəm. Biz dəfələrlə bu problemi görmüşük. Xüsusən də blok imtahanına verən namizədlər ki var, yəni abituriyentlər ki var, eləcə də magistrlara da aiddir bu. Adam başqa rayondadır, orada qeydiyyatda olduğu məntəqədir. Yaşadığınız məntəqə hansı ərazi olursa olsun, imtahanı bu məntəqədə, yəni bu məntəqəyə uyğun yerdə verəcəksiniz. Məsələn, bura olsaydı tutalım Lerik rayonu, siz imtahanı Lənkəranda da və yaxud da digər ərazidə də verə bilərsiniz. Bu nöqteyi nəzərdən də, yəni buna fikir verin. Yaşadığınız məntəqə harda faktiki yaşayırsınızsa, daha doğru desəm, imtahanı harda vermək istəyirsinizsə və yaşadığınız məntəqəni həmin əraziyə uyğunlaşdırın ki, bax, sabah sonra gedib rayona qayıtmayın. İllərlə, bax, indi şəxsən rəydə yazanlar olacaq, görəcəksiniz. Nə qədər insan bunun səhvliyi ucbatından gedir imtahanı rayonda verir. Yəni buna diqqətli olun, bu çox önəmlidir. Həmçinin təhsillə bağlı digər bu cür məlumatlar öyrənmək istəsəniz, bizim səhifələri izləyin, WhatsAppda da bizə suallarınızı yaza bilərsiniz. 051 346 14 38 yəni nömrəmi xatırladıram. Sənədinizi təsdiqləmişsə yenə də problem deyil, söhbət magistrlara aiddir. Girin, baxın şəxsi kabinetinizdən əlaqə məlumatlarınız bölməsinə girirsiniz. Baxın, görün hansı məntəqəni yazmışsınız. İndi də dəyişə bilərsiniz. Elə şəxsi kabinetdən, yəni əlaqə məlumatlarından məntəqəni dəyişməyiniz kifayətdir. Avtomatik elektron ərizədə bu dəyişiləcək. Dediyim kimi bu məsələyə xüsusən diqqət ayırın. Burada nə yazılıbsa imtahanı bu əraziyə uyğun məktəblərdə vermiş olacaqsınız.